Amma WhatsApp-da qeydiyyatdan keçməyə nə var ki? Bax orada +994 var, ora nömrəni yaz. Elə bir yeri yoxdur axı, tapa bilmirəm mən. Ay mama, ola bilməz, olmasın. Ora girəndə WhatsApp-a +994 yerinə nömrəni yazsan qeydiyyatdan keçirsən. Yox dey, görsənmi? Yaxşı ay mama, mən çöldəyəm, işim var. Evə gələndə həll eləyərik. Yaxşı, yaxşı. Mama, bunu birləşdir. Onları birləşdirməyə nə var ki oğlum? Özün elə örgən. Eləyə bilməsən mən sənə örgədəcəm. Onda mənim yanımda eləmişəm, amma mən düzəldim. Narahat olma, anan sənin həmişə yanındadır. Mama bax, başdan deyirəm ikimiz də bir yerdə eləyək. Girdim WhatsApp-a. Hə, girdim oğlum. Bax orada +994 yerinə nömrəni yazırsan, qeydiyyatdan keçirsən. Vallah sən deyirsən, mən tapa bilmirəm elə şey burada. Ay mama, nə tər yan tapa bilmədim. Başına dönüm, evə gələndə evdə həll eləyərik. Tüpürüm bu duyğusallığa. Mən buna təzədən nə zəng eləmişəm. Evə girəndə denən get özün düzəlt də.